Nikos Ayğı kimi tanınan bloger İnza Şakirlerin son məhkəmə prosesi keçirilib. Bakı Cinayətlər Məhkəməsinin hakimi Samir Əliyevin sədirliyi keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkilləri Əli Hüseynov və Elnur Quliyev müdafiə çıxışı ediblər. Onlar blogerin hadisə baş verən vaxtı içki qəbul etmədiyini, bu səbəbdən ona verilmiş ittihamın düzgün olmadığını deyiblər. Müvəkkilimə Cinayət Bəcərləsinin 263.2, yəni yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma maddəsi ilə ittiham verilməli idi. Düzdür, ağır qəza baş verib. Şakirli də özünü təqsirli bilir, peşmandır. Vəkillər blogerin əməlinin Cinayət Bəcərləsinin daha yüngül 263.2 maddəsinə tövsif edilməsini, bir qolunu itirməsini, himayəsində az yaşlı övladının olmasını, həmçinin məsuliyyətini ağırlaşdıran hal olmadığını nəzərə alaraq, sanksiyada nəzərdə tutulmuş ən aşağı cəza verilməsini, həmin cəzanın şərti hesab edilməsini xahiş ediblər. Çıxışlardan sonra hakim Nikos Ayağıya son sözünü deməyə təklif edib. Blogger son sözündə hadisə ilə bağlı özünü tam təqsirli bildiyini etiraf edib. Son söz olarak ifadımda da bildirmişim. Bu hadiseyle bağlı özümü tam təksirli bildirim dediğim gibi. Onsuz da vallahi ben cezanı vereyim. Sonsuza kadar bu yüreğimde bu cezanı çekeceğim. Bundan sonra verilen her bir cezaya da razıyam. Rahmete gelen de ben doğma kardeşimi fərqlənməyən bir insanıydı. Allah rahmet eylesin deyirəm. Kardeşimin ailəsindən de bir daha dönədən özür istəyirəm. Daha sonra məhkəmə hökmü qəbul etmək üçün müşavirəyə gedib. Müşavirədən qayıdan məhkəmə hökmü elan edib. Hökmə əsasən Nikos Ayağı cəzasını məntəqə tipli cəzaçəkmə müəssisəsinə çəkməklə 5 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 263.1.3 maddəsi ilə təqsirli bilinərək nəqliyyat vasitəsini idarə etmək hüququndan 3 il müddətdə məhrum edilməklə 5 il müddətdə azadlıqdan məhrum cəzasına məhkum edilir. Şakirlər Nizad Parisoğlu ona təyin edilmiş azadlıqdan məhrum cəza məntəqə tipli cəzaçəkmə müəssisəsində çəkilsin. Cəzaçəkmə müddətinin başlanğıcında Şakirlər Nizad Parisoğlu məntəqə tipli cəzaçəkmə müəssisəsində qeydiyyat alınacaqdan hesablansın. Şakirlər Nizad Parisoğlu barəsində seçilmiş başqa bir hökm çatdırıcı iltizam qəti imkan tədbiri üçün qanuni güvenliyə Xatırladaq ki, ötən prosesdə prokuror Orxan Mehdiyev məhkəmədən təqsirləndirilən şəxsin 6 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edək ki, ötən ilin avqustunda Nizar Şakirli idarə etdiyi Porsche markalı avtomobillə yük maşınına tıra çırpılıb. Qəza nəticəsində avtomobildə olan blogerin dostu Ruslan Məmmədov vəfat edib. Nizar Şakirli isə hadisədə ağır xəsarət alıb və onun sağ qolu dirsəkdən amputasiya olunub. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.